Tux kəndinin çox gözəl turizm potensialı var. Bunu Dövlət Turizm Agentliyinin qoruqların idarə etmə heyətinin sədri Murad Ağabəyli deyib və bildirib ki, Tuğun turizm konsepsiyası hazırlanarkən əsas 3 istiqamət götürülüb. Bu istiqamətlərdən birincisi Tuğun tarixi mimarlıq üslubunu saxlamaqla mədəni turizmin inkişaf etdirilməsidir. O da məlum olub ki, ilkin mərhələdə Tuğun tarixi hissələrində ilkin turizm infrastrukturunun yaradılması istiqamətində işlər aparılacaq. İkincisi, Tuğun təbiət potensialından istifadə edərək burada ekoturizmin inkişafı, üçüncüsü isə agroturizmin inkişafı və icma xarakterli turizm fəaliyyətinin burada yaradılmasıdır. Biz bilirik ki, Tuğda qədim zamanlardan üzüm bağları olub və bu üzüm bağları insanlara imkan yaradıb ki, onlar üzümçülüyünə məşğul olsunlar və bundan əlavə Tuğun gözəl təbiəti bura turistlərin cəlb olunması baxımından olduqca əlverişlidir.